Metne bağlı birinci sorumuza bakarız. The underlying pronoun they refers to. Altından kaç çekilmiş əvəzliyi əvəz eləyir. Metnimizə nəzər yetirək. They olan hissəmizi müəyyənləşdirdik. Önceden oxuyaq. Həmin they olan hissədə qeyd olunur ki, they are among the largest birds in the sky. Onlar səmada ən böyük quşlar arasındadır. Aslında bu fikir belə bizim üçün doğru versiyanı tapmağa köməklik göstərir. Onlar ən böyük quşlar arasındadırsa, söhbət quşlardan getməlidir. A versiyamızda yellow beaks, yəni sarı dimdiklər deyir. Bu bizim üçün yanlış versiyadır. İkinci versiyamızda white feathers, yəni ağ lələklərdən söhbət gedir. Bu da bizim üçün yanlışdır. Dördüncü versiyamızda mice, yəni sıçanlar, kəsəyənlər ifadəsidir. Bu da yanlışdır. Beşinci versiyamızda the heads of the birds, quşların başıdır. Bu da yanlışdır. Ən böyük quşların arasında adırlarsa, deməli bu da özləri də quş növüdür ki, burada bald eagles'dır. Bald eagles hərfi tərcümədə eləsək, keçal qartallar mənasındadır. Mətnimizin isə birinci paragrafında qeyd olunur ki, bald eagles'lar, bunlar əslində keçal deyil, onların başları ağ lələklərlə əhatə olunubdur. Bu qartal növünə bald eagles deyilir. Mətnimizdə qeyd olunur ki, bald eagles'lar, bu quşlar özlərinin o bold, yəni keçal başlarına görə məşhurlar. Baxmayaraq ki, onlar ağ lələklərlə əhatə olunubdur. Onların həmçinin sarı dimdikləri var və onlar səmadayı ən böyük quşların arasındadır. Deməli, səmadayı ən böyük quşların arasında olanlar bold eagles'dır. Buna görə doğru versiyamız bold eagles.